Seyirciler, canlı verilişimiz davam edir. 1385-ci il Azərbaycandakı Milli Qiyamın 5-ci il dönümü və bizim bu günümüz jurnalist Maşallah bəy Rəzmi bu haqda söhbət edir. Mən təkrar demək istəyirəm ki, radio vasitəsilə siz eləyə bilərsiniz, əgər yəni parazitlər mahvariyə buraxırlarsa, radiodan sabahdan təxminən 1 saat canlı yayınımız radiodan qısa dalğada yayılacaq və mahvara vasitəsilə də, yəni Yutulsatdan eləyə bilərsiniz 24 saatı siz günazdakı verilişləri oradan dinləyəsiniz. Yetər ki, Yutulsatda radio frekansına daxil olasınız və bizim canlı verilişimiz də ekranda gördüyünüz, bəli, bu, əgər bunu lütfən hal-hazırda televizyonun yayını varsa, mən çox xahiş elərdim ki, bizi seyredən həmvətənlər bu frekansları yazsınlar. Çünki bu neçə gündə ciddi parazitlər yəqin ki, buraxacaqlar, televiziyona baxmaq bir qədər çətin olacaq. Onun üçün elə bir durumda, halda mütləq siz həman Yutulsat vasitəsilə ekranda gördüyünüz bu frekansla radiodan verilişlərimizi dinləyin. Radiodan daha yəni rahat olacaq. Yəni bilgilər almaq üçün, xəbərlər almaq üçün, bir-birinizlə əlaqələri sıx saxlamaq üçün bu mütləq lazımdır. Mən bunu bu başdan bu elanı verirəm ki, mütləq hətmən yəni sizin bu dərdinizə dəyəcək. Canlı verilişimiz davam edir və Maşallah bəy, bir daha çox sağ olun verilişimizə qatıldığınız üçün. Növbəti sualım, mən istərdim ki, 85-ci il qiyamı, yəni ümumilikdə Azərbaycanda, Azərbaycan üçün, milli hərəkat üçün hansı təcrübələri bəxş etdi? Nə qazandı bu hərəkat o dönəmdəki bu qiyamdan? Birinci təcrübə bu idi ki, Azərbaycan milləti, Azərbaycanın milli hərəkatı o mərhələyə yetişibdir ki, bir zamanda, bir gündə eləyə bilər, tamam şəhərlərdə ayağa qalxsın. Yəni, bu kiçik bir təcrübə deyil tarix babətindən. Çoxlu millətlər çalışıbla illər boyu ki, hərəkətlərin ümumiyyət versinlər. Və bu təcrübə ki, dəvaqə ələ gəldi orada ki, Azərbaycanda bu istedad var, bu imkan var və bu agahlıq vardır. Ki, müşəxəs modunun üstündə həm zaman tamam şəhərlərdə xiyalanlara gəlsinlər, etirazları görsəsinlər və bu birliklərin və bir millət olduqları sabit edəsinlər. Bu çox mühəm idi. İkinci təcrübə bu idi ki, diqqət edirsəz, hərəkət bir həftədən artıq davam tapmadı. İlləti bu idi ki, hərəkəti davam tapmaq üçün bir müsəcəm təşkilat lazım idi. Rabitələr var idi. Vəli o təşkilat ki, eləyə bilər, belə vəziyyət qabağa gələndə bir komiteyi böhran yaradar və münasib taktiklər tutar. Hətta lazım olduqda taktikin dəyişə günbəgün az zərbə yiyə və çox zərbə vurar. O yox idi. Və bu zərurət təşkilat da çox ehsas olundu. Hökumət də bunu çox yaxşı başa düşürdü. Tamam təlaşın, tamam enerjisini qoyub ki, icazə verməsin Azərbaycanlığa təşkilatlansınlar. Onların içində nüfuz eləməklə, onların içində məsələ salmaqla və ya yalancı təşkilatlar yaradıb bir növ boğansazlıq eləməklə İcazə verməsin ki, bu təşkilatlar yaransınlar. Bunu həm hökumət düşünmüşdü və həm elektronikamislər düşünmüşdü. Siz də yaxşı söhbətinizdə Vərcavəndin söhbətinə işarə elədiniz. Vərcavənd CPMİL-inin rəhbəri olan bir adam, o zaman əlbəttə indi ölübdür. Onda Xatəmi dövrəsində məktub yazdı ki, bunlar ki, 500 min nəfər Babək qalasına yığışırlar. Əgər indi qabağın almasan, sabahlar 5 milyon nəfər deyəndə gələrlə xiyabanlara da ötəsindən gəlmək olmaz. Yəni, onlar da panoramistlər də ki,
Əlləri çatır hökumətə, bəzi dəstgahlarda vardırlar ki, siyasətlərdə əsər qoyurlar. Hökumətdə onların o fikirlərinə ehtiyacı vardı, özünün də siyasətləri odur. Nəhayətdə onlar da bir məsələni hiss eləmişdilər ki, təşkilatsızlıq Azərbaycanda eləyə bilər, bu hərəkətləri ləng eləsin. Və bu təcrübə budur ki, yəni bir istəsək Azərbaycan gələcəkdə azadlıq hərəkatı nəticə versin, bir məqsədə yetişsin, gərəkdir ki, təşkilatlansın. Və gərək təşkilat olmasa, hər zaman belə bir böyük etirazlar yaranar, əmələn şuuriş cəmbəsi tutar, daha davam tapa bilməz. Və amma əgər bir təşkilat olsa, qoymaz ki, o çıraq sönsün, qoymaz o ocaq qalmış olsun. Hərəkəti əgər zəifləsə də idamə verər, etirazı müxtəlif yerlərə çəkər və onu yayar zəhmətkeşlərin içinə, müxtəlif sinflərin arasına və onun davamı təşkilatı yollarına təzmin edər. Əlbəttə, hər hərəkətdə bir növ baha pərdaxt eləmək ya bir qiymət vermək də arıya gəlir. Heç bir dəstələr məccani və müftə ələ gəlməz. Gələk, məsələn, bu rabitədə buna da amadəlik olsun ki, vəxti biz istəyirik azadlı olaq, gələk onun müqabilində bu zəhmətlərə, zindanlara və hətta şikəncələrə də təhəmmülümüz ola, ta azadlığımızı ələ gəlir. Necə ki, ayrı millətdə bu işi görüblər ya bizim keçmişdə atalarımız, babalarımız bu yollarda keçiblər. Bu məsələ təşkilatlanmaq çox əhəmiyyəti vardı və bu təcrübə oldu ki, əmələn təşkilat olmasa rejim müvəffəq olur bu böyük hərəkətləri sərkub eləsin və yerində bir boşluq yaratsın. Əgər diqqət eləmiş olsanız, Kurda hərəkatından sonra 2 il mütləq hərəkət olmadı. Yəni 2 il biz sükut incələrdilər, ondan ötürü ki, tamam faalları tutmuşdular, qorxutmuşdular, ya təhdid almışdılar, ya sən zindanda idin, hələ çıxmamışdılar zindanda və bir cəhd xəfəqan yaratmışdılar ki, heç kəsin səsi çıxmırdı. 2 ildən sonra yavaş-yavaş başladılar parlamana məktub yazmaqla, o cəhdi sındırsınlar, dubarə milli hərəkət bir sıra ələni iqdamata başladı və tazan yıllar gəldilər səhniyə ki, indi səhnələrdilər. Yəni, təşkilatlanmaq çox mühümdür və tamam adamlar ki, istəyirlər, gələcəkdə bu hərəkətlərdən nəticə alsınlar, gərək onun təşkilatlanmasına fikirləşələr. Və gəlmə, bir dəfə elə bilir ki, sel kimi cəmaat gələrlə, tökülərlə xiyabanlara, və ondan da bəxəbərdarlıq olmaz. Siyasi bəxəbərdarlıq, o təşkilat gərək bundan siyasi bəxəbərdarlıq eləsin, idamə versin və nəticəyə çatdırsın. O da yox o deyil. Üçüncü məsələ ki, burada qabağa gəlir, bir ki, onda Kurda tərəkatında şuar bir hüviyyəti şuarıdır. Yəni, istəyirdilər desinlər, biz Türküq və Türklüğümüzə də iftixar edirik. Amma bir hərəkət davam tapmaq üçün gərək revandikativ şüarlar ola. Yəni, bir şey istəyə ki, ondan əl götürməyə. Məsələn, filan yerdə, məsələn, kətlilər istəyirlər yer bölsünlə, onu. Ya indi, məsələn, Azərbaycanda Urmi dəriyyəçəsinin nəcat verməsi, ya sədlərin suyun aşması bir istək şüarıdır. Amma bu sədləri açın, su gəlsin, dərya quruyur və qurursa da imkanı yoxdur onu izad eləməyə. Bunu ta o səddi aşmayıbdırlar, bu şüar mötəbərdir. O səddi açandan sonra şüarı dəyişmək olar, ayrı şey istəmək olar, onun sistemi, abiyarını dəyişmək olar. Hər halda biz şüar gərək olsun ki, onu istəməyə cəmaat müşəxxəs pavşarlıq eləyə bilsin. Çünki hər ay mən Türkəm, davamı ola bilməz. O bir etiraz idi, o bir hüviyyət şüarı idi və o da deyildi. Elə bir həftədə tamam, dahi İranda adam qalmadı ki, bundan xəbəri olmasın. Xüsusən Azərbaycanda tamam təbəqələr əxşar mütəlasıq hamı
başa düşdülər ki, burada bir milli hərəkət vardır və o türk olduğuna da iftihar edirik. Bəli, bu istək şuar ki, içində bir hədəf siyasi də bəyan olunsun, çox əhəmiyyəti var. Məsələn, əgər aldı hökumətin əleyhinə bir hərəkət olunsun, hökumətin getməsi ya betorkulli belə bir şuarlar, bir diktatorun əleyhinə, bir nizamın əleyhinə bir şuar, o getməyincəndə o şuar yerindədir, onu müxtəlif şərtlərdə, müxtəlif yerlərdə davam vermək olar. Məsələ, dil, bizim dil məsələmiz həmişə yerindədir. Dil şuarın istəyə bilirlik və gündəlim şuarıdır həmişə. Amma bu şuar etirazi şuarda ola bilir cəhdən. Bunun üstündə çıxıb müşəxəs surətində məsələn, bir qiyamda mətrəh eləmək olmaz. Qiyamın içində gələk şuar bundan radikal olur. Bu, umumi bir şuardır. Mədrəsələr açılandır, deyə, hər yerdə ictimaiyyət var orada deyə bilirik bunu, istəyə bilirik. Vəli vaxtı sən üzbəyiz olursan, döyüş səhnəsinin şuarı gərək ayrı cür olar. Ayrı cürlər, əgər hökumətlə müqabilə edirsən, gərək diktatoru şuarların olar və ya əgər iqtisadi şuar var və siyasi şuar var, o bəyan olunur ki, onun istəmağına da ayrı bir miru da qarışa və fəqət aktiv və almayırlar o şuarı deməkdə tək qalmayalar. Mən deyirəm ki, biz zəddək orada nəzərə gəldi. Bu idi ki, xoşbəxtanə milli hərəkət umumiyyət tapıbdı. Qadınlar, tələbələr, işçilər, zəhmətçilər umumiyyətdə görsədirlər və nümunəsələr, futbol meydanıdır ki, hər təbəqədən gəlirlər, əlbəttə qadınları icazə vermirlər, vəli qadınlar ayrı formada zətlərin görsədirlər, huzurları milli hərəkətdə görsədirlər, vəli milli hərəkət gərəkdir ki, eləyə bilər bu nivuların içində bazarda, kərxanalarda və kətlərdə özünə payqah yaradar. Yəni, bunu fəqət kifayət eləməyər ki, onlar milli hərəkəti istəyirlər və milli hərəkətdən müştibanını verirlər. Bəlkə onlarla bir orqanik münasibət yaratmaq lazımdır ki, vaxtı bir etiraz hərəkəti olur, onun nirusunun üstündə hesab eləmək olsun ya onu da səhniyə gətirmək olsun. Demək olsun ki, Azərbaycanın bazarları bunu istəyir, Azərbaycanın işçiləri bunu istəyir, Azərbaycanın kətliləri bunu istəyir, Azərbaycanın tələbələri bunu istəyir. Qeyrəz umumi milli şuarlar ki, vardır, bu sinfi şuarları da biz izafə eləməliyik ta hərəkətimiz umumiyyət tapsın bunların içində. Bu da bir məsələ idi ki, Qurdat hərəkatı bir etirazı hərəkatıdır, müşəxəs bölüqətdən ötürüdür və eləyə bilməzdir, o şuarına davam tapsın. İndi ki, əsasda şuarlar ziddi diktatori şuarı olurlar və bir seri iqtisadi, siyasi və ictimai təzyiqatın əleyhinə olur. Bunları istəməğa mübarizələrdə, etirazlarda və təzahüratlarda abşarı demək olar, o rabitələrdə şuarlar yazıb və dəfələr müxtəlif yerlərdə tükər edib və onu umumi bir istəyə təbdil eləmək olar. Yəni, istəsək xülasə surətində Qurdat hərəkatının təcrübələrini nəzərdə eləyək. Yəni, təşkilat olmamaq orada yeri boşluğu görsəndir. Bu bir təcrübədir ki, Azərbaycan hərəkatı gərək təşkilatlansın, bir qərnımından qabaq Lahuti Təbrizdə, Əbül Qasım Lahuti Təbrizdə qiyam eləyəndə bir çare rəncidərən vəhdətə təşkilata. Bu, bir bağlıya sözdür ki, dünyanın hər yerində millətlər, zəhmətkeşlər məhzdən istəsələ hədəflərini yetişsinlər, gərək təşkilatlansınlar. Əgər dövlətlilərin, hakimiyyətlərin pulu var, silahı var, onun müqabilində millətlərin də İttihadı var, birliyi vardır və o birlikləri ilə onun o zor qüvvəsinə qələbə tapırlar. İkinci məsələ ki, dedim ki, bu şuarları münasib surətdə intixab eləmək və ya bu ki, biz eləyə bilirik, bir həmzəman milləti müxtəlif şəhərlərdə bir şuarına meydana gətirək,
Bunlar kiçik dəstalar deyirlər, kiçik bir nəticə deyirlər ki, o hərəkətdən hələ gəlibdir və biz yetişmişik indi milli hərəkətimizdə bu mərhələyə ki, böyük-böyük arzularımız vardır və istəyirik ki, bu arzular tezliklə bərabər olsun. Bəli. Əzizim vətənlər, zamanımızdan təxminən bir 40 dəqiqə qalır. Telefonlarımızı açıq qoyuruq. Bugünkü mövzu ilə bağlı suallarınız olsa, əlavə fikir söyləmək istəsəz, məmnuniyyətlə biz sizi qəbul edəcəyik. Və mənim növbəti sualım Sayın Maşallah bəy, 85-ci il qiyamı, yəni o dönəm, 5 il bundan öncəki Azərbaycandakı bu hərəkat hakimiyyətin siyasətində nələri dəyişdi? Hakimiyyət, demək olar ki, hakimiyyətin siyasətində çoxlu milli hərəkətlərə nisbət təzə bir vəziyyət yarandı. O vaxtacan, xüsusən Xatəminin dövründə milli hərəkətləri özlərinə xətər hiss eləmirdilər və fikir eləyirdilər ki, o umumi baxışına bunlar bir sözlər deyirlər və bu bir həddir, roşan fikirlərin məsələsidir, millətin məsələsi deyil. Ya da həm də bu zaviyyədən baxırdılar, məsələn, Kürt məsələsinə belə baxırdılar ki, bu fəqət xaricdən təhrik olunur, xarici qüvvələr istəyirlər burada təziyyə eləsinlər, belə bir məsələ ilə baxırdılar ki, məsələn, Azərbaycana çox özləri üçün xətər hiss eləmirdilər. Xurda tərəkatından sonra o təzyiqat ki, Azərbaycanda yaratdılar və o taktiklər ki, işlətdilər, nişan verdi ki, şədid surətdə Azərbaycan hərəkatından xətər hiss edirlər və siyasətlərin cərəhət dəyişsinlər. O zaman Mərkəz Təhqiqatı Stratejik ki, indi adın qoyduqla Mərkəzi Mütəalatı Raxbordi, Dəftər Riyasət Cümhurunun zirmət malərindəndir. Onda bir təhlil yaydı. Bu, Azərbaycan hərəkətinin haqqında 45-ci dünyasındadır, əgər iştibar eləməsin. Orada deyir ki, bu milli hərəkətlər milli mahiyyətlərinə görə layiqdirlər. Və layiq olduqlarına görə əməldə zidd hökuməti Cümhuriyyət İslamı olurlar ki, dini bir hökumətdir. Və bunu külli surətdə milli hərəkətləri, tamam millətin istəklərinizə deyirlər. Məsələn, fəqət o dincilərin istəkləri deyil. Bəlkə o ağların içində tamam umum millətin istəyini mətləh edirlər. Bunlar layiqdirlər və bunu gərək bir ünvanı bir feil xətər hiss eləsinlər. Onun da üstündə gəldilər bir seri raportu siyasətlər özləri üçün tökdülər. O da buyurdu ki, əsasda bəhsicə və sifaha amuzuş verdilər ki, hər vaxt burada etiraz olunur, ya bir təzahürat yola düşürür, sizin vəzifəniz budur ki, ayaq qabağını ala bilmədiniz hərəkət yola düşəndən sonra, qarışasız olaraq onların içindən silahını kontrol edəsiniz. Yəni, bu da bir təzə taktikidir ki, ayrı məmləkətlərdə belə bir şey olsa da o cür ümumiyyəti yox idi. Və Cümhuriyyət İslamı bunu ümumiyyət verdi. Hətta amuzişlər ki, verirlər, o videolar ki, ittilafın amuzişlərindən saytlarda yayılıbdır, YouTube üstə qoyulubdur, qulaq asmışıq, görmüşük. Orada görürük ki, mürəbbilər ittilaf məmurlarına deyirlər ki, vaxtı görürsünüz ki, bir, məsələn, tələbələr hərəkatı, danışçılığı hərəkatı vardır və yola düşübdür, qabağını almaq olmur. Siz gərəkdir ki, qarışasız onlara və ifrati tərin şuarları verəsiniz, onları çəkəsiz dəstə-dəstə eləyəsiniz, çəkəsiz bilgilərə ki, biz onları mühasirə eləyib, bu gərdanəndələri işinaz eləyib tuta bilək. Yəni, əsasda bu hərəkətlərin dolandıranları, onları idarə eləyənləri tutmaq belə bir siyasətdir. Bir misal da verim ki, elə bir etiraz olmuşdu Məscid-i Süleyman şəhərində. Bu adamlar ki, İran və İraq müharibəsindən orada qalıblar və vəziyyətləri yaxşı deyildi. Bir etiraz eləmişdilər. Bu etiraz şəhri umumiyyətin tutmuşdu. Bəzi istilər qarışırlar buna və gedirlər fərmandariyə, ot vururlar.
Çün də hərəkət çox böyümüşdü. Artış gəlir meydana, oradakı artış və bu təzahüratçıları tutur. Bu cümlə o adamı tutur ki, fərmandarıya od vermişdi. Sonra onu Xatəminin axır dövrələrində bu iş əncam tapmışdı, mühakimə elədilər. Mühakimə elədilər və dadgahında dedi ki, bu mənə fərmandarımın tərəfindən dəsturdur. Çünki mənə deyiblər, vaxtı sən eləyənmirsən, bir dənə hərəkətin qabağını alasan, qarış ona və bir iş görürsən ki, səni bir ünvanı rəhbər hərəkət tanısından, sonra sənin cəmaatı çəkilən bir yerə ki, biz onları eləyə bilək, dəzgir eləyə tutaq və xumsa eləyə onların hərəkətini. Yəni bu taktiklər, bu siyasətləri qoydu qabağa, ondan sonra da bir sıra məhdudiyyətlər yaratdı irtibatat üçün. Bəzən məsələn, gördük indi bu internet vasitəsindən ya ayrı mahvarı vasitəsindən bir sıra məsail məqsəl olur. Gəlib də indi bir yana kurdu surətdə da dünyanın hər yerində təşkil tapıb İran cəhamından artıq onun üstündə enerji qoydu. Bir artışı sayberi icad edildilər və xüsusən onu milli mənatıqda təqviyyət edildilər ki, tamam saytları, tamam hətta e-mailləri, tamam şeyləri kontrol eləsinlər, istədiyi adamların kompüterinə girib onun ittilatın zəbt eləsinlər, onları bu təriqədən təqib eləsinlər və pişkinlər eləsinlər ki, bunlar nə istəyirlər eləsinlər və onun qabağını alsınlar vəziyyətində. Bu bir fikirlərdir ki, qabağa gəldi, bunlar əncam verdilər. O yan tərəfdən gətdilər bu mənatıqda böyükləri üçün məsələn bəzi nəşriyyat izlədilərdilər ki, fəqət Sipahın əlindən, məsələn Azərbaycanda da vardır bu cür ki, ya İranı Şimali nəşriyyəsi çıxardırlar Təbrizdə gətdən yayınlar, ya məsələn Mübin nəşriyyəsi müxtəlif yerlərdə var idi, ki Sipahın əlindədir, hər halda mühürdə milli məsələ zahirənə bulmalı edir. Gətdilər bir sürü karşınaş izlədilərdilər bura, yəni bir diğer imkanat yarattılar ki, bu məsələdə fəal olsunlar və bu hərəkətləri kontrol eləməyə, onlardan istifadə eləsinlər. Və məsələn, səhər televizyonu kimi televizyonları təqviyyət elədilər ki, Azərbaycanın radiosunda görürük ki, bir sürü adamlar istihdam eləyirdilər ki, Azərbaycan məsələsini tanıyırlar və böyük hökumət təbliğatı orada aparırdı ta milli təbliğatı ki, hökumətin müxaliflərinin təqdimləndirilir məntəqələrdə olur, onu kumselasını. Bir sürü elbette harici siyasetlerinin rabitəsində de bu işleri görüntülər. Bir neçə müddət bundan da bak, mən bir Fransa mətbuatında bir yazı okuyordum. Orada mətrəh olmuştu ki, ondaki Amerikalılar Cumhur-i İslami ilə müzakirə edirdiler. Bir nəfər mətrəh eləmişdi ki, Amerikalılar niyə istəmirlər İranda olan qeyri-fars millətlərin hərəkətlərindən himayət eləsinlər. Əmələn onlar elədir ki, bu rabitədə qayıtdılar. O tərəf Amerika'yı demişdi ki, biz bu rabitədə çünkü ümidimiz var ki, hələ Cumhuriyyət İslami ilə atom məsələsində bir barışığa yetişək, nəhayətdə istəmirik. Bəzi məsələlərin üstünə gedək ki, o dahi barışığın qabağını alar. Çünkü Cumhur-i İslami qeyri-fars milletlerin rabitəsində heç bir güzəşti yoxdur. O xəttigirmizlərindən biri budur ki, bir xarici ölkə, məsələn, İranın daxilində olan qeyri-fars milletlerin hüququndan danışa ya onların istəkləri dilinə gətirə. Onda Cumhur-i İslami onu dönvanı, bir düşməni açdığını haberdir. Kimin tanıyır ki, istəyir İranı çapaçı eləsin və olmuyor. Yəni bu qırmızı xəttləri xarici siyasətlərində də, müzakirələrində çəkiblər ki, özləri də bilirlər. Çünki daxildə indi əsas xətər qeyri-fars millətlərin etirazları ümumi millətlərin tərəfindən hiss edirlər və hazır dəyirlər. Heç xarici ölkə ilə bu rabitədə bir söhbət eləsinlər. Ki, məsələn, indi olur ki, məsələn, filan zindanını azad eləməyə, məsələn,
səfir İngilis gedir Tehranda, etiraz edir ki, filan vəkili ki, tutubsuz, bunu məsələ nazir edir. Onu bilirlər sənə məlbub dəyir, vəli mərhəb də olmurlar. Vəli, əgər biri gedir, deyər ki, niyə məsələn siz filan milləti sərkub edirsiniz, onda dahi onlar rabitə siyasıların gətirirlər o məmləkətlərini. Budur ki, hökumətin siyasəti burada tərəkatından sonra milli hərəkətlərin rabitəsində çox kütləşibdir və bu rabitədə həddən artıq xətər hissəs edir və görürük da ki, nə xəd sərməyə müdadir edir və imkanat yaradır ki, bu milli hərəkətlər şəkli tapmasın və mənfi təbliğatı da çoxaldıqdır. Həmvarə kurçiklərin hərəkəti separatistik və təziyyə tələbani hərəkət mərifçiləri eləyir və Azərbaycanda hamını panturçiz mərifçiləri eləyir və istəyir ki, millətin içində bunları bilirlər ki, xaricdən dəstur alırlar və xaricə xidmət eləyirlə tanıtdırsın və hərəkət-i millini bu rabitədə etibardan salsın ki, bu təbliğatı rüzmərdə qabağa aparırlar, amma daha üçün Azərbaycanda bu hənanın bir silah rəngi yoxdur, o cürsə əsər qoymur. Daha doğru da təkcə bir imkanları ki, vardır, nəftin pulu və pastarların sərnəyizəsidir ki, cəmaatın boğazına rəsindən və bir dənədə o nəft pulu ilə özlərinə mükəl istixdam edəsindən ta Azərbaycanlıları öz əlləri ilə orada kontrol edəsindən. Sayın Maşalı bəy, ümumiyyətlə, bu 85-ci il qiyamındakı çatışmayan cəhətlər nə idi? İndi biz bir sıra bu haqda onun özəlliklərini söhbət elədik, rejimin münasibəti, hərəkatın bir qədər genişlənməsində rolu filan. Hər halda hər bir hərəkatın bir əskikləri də var. Sizcə, yəni, qüsurlar nə idi ona görə ki, bugünümüzə qədər, yəni, bu məsələ bu cür açığını desək, bir qədər ləng yəni, getməkdədir. Siz bayaqları söylədiniz, yəni, nədənləri də ki, necə oldu ki, yəni, bu bir həftədən artıq çəkmədi, yəni, bir həftədən çox davam gətirmədi və bir həftənin içində bitdi. Hər halda bir, burada bir qüsurlar mövcud olub. Sizin baxışınızdan bu necə idi? Yəni, əsas zəif ikindi elə Qurda tərəkatında da var idi və indi də milli hərəkatımızda var idi. Bu, təşkilatların dağınır olmasıdır. Yəni, bir sərasəri mütəşəkkil təşkilat o cür ki, gərəkdir, yaranmayıbdır və eləyənmədir ki, o surətdə milli hərəkatı daxıcı təmsil eləsin və dünyada onu tanıtdırsın və daxildə də bir ümid yaratsın millətin içində və əsər qoysun. Bu, dağınıqlıq bizim böyük dərdimizdir hər halda və Xurda tərəkatında görsəndi, indi də davamı var. Hakimiyyət əlbəttə istəyir bu vəziyyət qalsın, bundan da artıq dağınıq olsun. Onun siyasətləri budur ki, heç bir icazə verməsin, təşəkkür yaransın. Vəli biz buna görə çox təvəccüh eləyək. Yəni, təşkilat elə bu mənədə ki, gələk məsələn bir partiya yaradaq, hətta kiçik-kiçik təşkilatlarda çox mühümdürlər. Burada Fransada bir söz var, deyərlər ki, burada mədəni təşkilat çox-çox vardır. O deyərlər, hər nəfər bir nəfər bir dəmə mədəni təşkilata təbdil olar. Yəni, eləyə bilə özü bir səri istəhləri mətləh eləməyə, bir idələri meydana qoyaq, bir fikirləri araya gətirək. Vaxtı o gətirir, özü bir sıra hərəkətləri nəticəyə yetişəcək ki, tək əldən səhz çıxmır, gərəkdir ki, birləksin. Və bunlar bir-birlərinə yaxınlaşmalıdırlar. Bizimkində bir sıra yetişməmələr vardı. Yəni, Qeyrəzov Sərkub hökumətin tərəfindən var, Qeyrəzov panelanistlərin sənpaşlıqları, Qeyrəzov bəzi ideolojik qrupların yanlış baxışları milli hərəkətə. Öz içimizdə bu dağınıq və qahəm qeyri-zəruri rəqabətlər bahis olur ki, bizim enerjimiz o gün nəticə verməsin, hərəkət o gün qabağa getməsin. Bunun əsasında daxildəki
suallarımızı dərk edirik biz, orada hakimiyyət qılıncı saxlayıb onların başının üstündə. Deməsin ki, onlar bir yerə yığışırlar, onları böyle tutup dağıdır. Vəli, xaricdə belə bir müşkül yoxdur. Xaricdə eləyə bilər ki, nə isə bərtərəf olunsun. Bunun əhəmiyyətini də hamı düşünür, vəli, təəssüflə, o ki, hərəkət eləsinlər, qabağa gəlsinlər, bu işi görsünlər, bunu eləmir. İkinci məsələ ki, orada zəhv hissəsi olunurdu. Məncə, bir təhəvvül daxili və xarici şəraitin münasib olmasına ehtiyac vardır. Yəni, daxili şərait amadəliyi var İranda, hər yerdə. Azərbaycanda onu 100 qat artıq bu şərait dəyişiklik və bir demokrasi istəməyə vardır. Vəli məntəqəyi və beynəlməli şərait əgər yaranmasa, bu daxildəki hərəkət əmələn eləyən bir hakimiyyətin tərəfindən sərqib olur. Bu da Kurdət hərəkatında yoxdur. Kurdət hərəkatında heç bu məsələyə fikir olmamışdır. Bunu da yaratmağa da gələk təşkilat lazımdır. Yəni, bir lobiçılıq lazımdır ki, beynəlməli nəhatları, beynəlməli mərkəzləri kamilən amadə eləyə. Deməsin ki, daxildə bir umumi hərəkət olur. Böyük beynəlməli mərkəzlərdən səs qalxa, o hərəkətdən difa eləməğa, o milləti müdafiə eləməğa və şəraiti beynəlməli məhvuat və beynəlməli bu məsələni qoymayala ki, hakimiyyətin əli açıq ola ki, onu sərqub eləyə. Bizim bu cəhətimizdə var idi ki, eləyə bilməmişdik şəraiti beynəlməlinin və xarici ictimaiyyəti, məxsusən məhbuatı bu rabitədə həssas eləyək və oradakı hərəkətin, hakimiyyətin o dərkməmişliklərin və xüsunətlərin ifşa eləyək. Biz həqiqə eləyə bilməmişdik o şəhid olanlar, o ölənlər ki, o hərəkətdə güllə ilə aradan getdilər, müxtəlif şəhərlərdə əlbəttə gördü, Surdurda adını yaxşıqlanırıq, amma ayrı şəhərlərdə də var idi ki, adları Gülçü Gərəydi, indiyəcən çox tanınmıyırdı. Ərdəbildən, Meşkildən, Təbrizin özündə. Bunları da gərək biz eləyə bilməmişik ki, bunları öldürənləri məhkəmiyə çəkməyini istəyək. Yəni, ki, bunlar gərək məhkəmiyə verilərlər. Və onların əslən bir konfahlıq üçün bir böyük kampanya yaradaq ki, bunların qanı hələ getməsin. Bu, məmulən, vaxtı bu hərəkətlərdə bir nəfər ölüm qurbanı eləyir. O hərəkətin vəzifəsidir ki, onu ölünə bir pərçəm eləsin və onu həm ehtiramın, ərzişin ucaqsın yerini yetirsin, həm də millət üçün bir sembol yarasın ondan ki, o sembolunun mübarizəsini göstəriş versin, davam etdirsin. Məncə, bizim bu cəmbələrdə çox zəifimiz var idi. Yəni, istəməmişik ki, o qatillər məhkəmiyə çəkilsinlər. İstəsək də çox pərakəndə olub, ciddi tutum iddialısı. Beynəlməli mərakizdə eləyəməmişik məhbuatı ilə bir televizyonları ya böyük orqanları, sazmanlar kimi yerləri həssas eləyək bu məsələnin üstündə ki, İranda bir hərəkət olur, cahdan onlar eləyə bilirlər, kaslar eləyə bilirlər. Bundan istifadə eləsinlər, vəli biz Azərbaycanlılar həmin bir imkanı yaratmamışıq ki, Azərbaycanda olan hərəkəti də bu mərkəzlərdən bəyan eləyək və fişar gətirək hükumətə ki, bu səhquba əl vurmasın. Ondan sonra da cəmbəndi sürətində də yazı çox yazılıbdır. Vəli çox şuari olub ki, və bəzdələk o diagnostik ya müşkülü tapılmıyıb ki, bunun zəifləri harasında idi, iştirahlar halde idi, nə bir olaydı, yaxud ola bilərdi ki, bunun əlbəttə həm təşkilatların vəzifələridir ki, bunu araşdıralar, həm də ki, onlar ki, huzurları var idi hərəkətdə və xoşbəxtanı teyirətlər və çox çoxdurlar. Onlar ki, yaxından görüb və zəifləri hiss edibdilər.
onları da dillərinə gətirirlər. Mən bir balaca telefonla zəbt olunmuş bir şey görmüşdüm. Bir nəfərin minisarım deyildi ki, istəmirdi də yaxşı olsun. O da buydu ki, Təbrizdə məxsusən hakimiyyət ikinci gün. Yəni, əvvəl gün ki, kamilən də kontrol əllərindən çıxdı, hamısı millətidir. Vəli ikinci gün səy elədi ki, etirazları dediğim kimi bəsit sifat kontrol eləsinlər. O balaca telefonu zəbdi də görsənirdi ki, bir nəfər məmuru dövləti gəlir xiyavanın quşəsində bir aşqal qabının dalısında o rəsmi paltarı ki, var edəyinində onu çıxadır və bir şəxsi paltar onun yerinə geyir, onu qoyur ki, plastik kağızı əlində götürür, gəlir xiyavanda qarışır cəmaata, bir haray-haray mən Türkiyəmdir. Yəni, bunlar istəyirlər bu surətdə gəlsinlər, girsinlər cəmaatın içinə və hərəkəti arasınlar. Belə deyilədilər, yəni bəzi yerlərdə gəldilər bu şüarları verdilər və bir qədər dedilər, onlar doğrudan etirazçıdır. Qarışdılar və soruların hamısını təsir elədilər. O 1200 nəfərin tutulanın bir bəxşi o 2000-ci günün bu cür surətdə tutulubdur. Bunları o adamlar ki, səhnədə idilər hərəkətdə, var idilər, diqqət ilə, nə hədədə cüziyyət ilə olsa, il belə əhəmiyyətlidir. Kağın üstə gətirib, onları əgər özləri də eləyən millətdə eləsinlər, eləmək təhlil eləsinlər, yetirsin o adamların əlinə ki, eləyə bilərlər bu kiçik hərəkətlərdən bir təhlil çıxardır və gələn böyük hərəkətlərimizə onlardan təcrübə almaq. Ki, bunları kamilən diqqətdə nəzərimizə almalıq, hər lahazdan. Ümidim var ki, bundan sonraki milli hərəkətlərimizdə o xurda tərəkatında görsənən əsliqliklər və zəhvlər gözə dəyməsin. Bunun da əsli budur ki, bizim təşkilatımız olsun və belə bir günlərdə komiteyi boğran yarasın. Yəni, əslən bir iddənin məsul eləsin ki, işi fəqət budur ki, bu hərəkətin məsələsini ünval eləsin və onu qoymasın ki, o toqeyi sukutuna və rejimin sərqubiyla aradan geçsin və millətin fədakarlığı, zəhmətləri nəticə verməsin. Bəli, Maşallah bəy, mən son olaraq da bir sual sizə ummanmaq istərdim ki, bu xordat qiyamı üçün, yəni bu 5-ci il dönümü ərəfəsində nə məsləhətlər verərdiniz? Nə pişnatlarınız var, təklifiniz var? Mən bilirəm ki, bu illəri o şərait məntəqə dəyişilibdir. Hamı istəyir öz səhmində bir növ bu hərəkətlərdə iştirak edəsin. Və söhbətimin əvvəllərində dedim ki, bizim Əhvazdakı ərəb qardaşlarımız əmələn, çünki onlar ərəbi dilində yazırlar, oxuyurlar, bizdən artıq bu ərəbi millətlərin hərəkətləri ilə ilişikləri vardır, hərəkətləri bir-birlərində əsər qoydu. Onlar bir ay bundan qabaqdan etirazları başladılar və nişan verdilər ki, bu onlara da keçmişdə Tortaya bir məktub yazılmışdı, ərəbləri yerlərindən çıxardıb, onların yerlərinə ayrı qeyri-ərəb millətləri yerləşdirmək siyasətin əleyhinə etiraz elədilər. Görsətdilər ki, şərait var deyil millətlərin içində bu etiraz yaranmaq. Bizim də il dönümü münasibətinə təbii ki, daxildəki almirlarımız yəqindən bu məsələyə fikirləşiblər və hamının da intizarı vardı ki, bu məntəqədə keçən hərəkətlərdən ilham alıb və hərəkətlərin çox göstəriş versinlər. Görüb, məsələn, Yaşıllar hərəkatına indi bir etirazlardan biri bu idi ki, o vaxt ki, 3 milyon deyilsiz cəmaat çıxdı xiyavana, siz ki, xəbəriniz var idi, bilirdiniz ki, imkanı var idi, bunlara sərqub oldu. Niyə istəmədiniz ki, məsələn, əsli meydanların birində o cəmaat otursun, təhəssün eləsin, bəst otursun. Və bu da ki, indi məsələn Misridən sonra ya ayrı yerlərdən bu qabaqçadan söhbəti var idi,
Məsələn, seçicilərdən qabaq bu hərəkət də vardı. Hətta Xatəminin axır dövrəsində belə bir şeylər mətrəh olmuşdu. Bəsdə oturmaq məşrutə dövrəsindən bu sabiqəsi vardı. Məmulən bəzi imamzadalarda, şahidlə əzimdə, hətta bəzi səfirliklərdə gedib də bəsdə oturublar. Bu məsələ vardı ki, hərəkət bundan ötür bu dəfə başlansa, gərəkdir ki, onu idamə verməyə bir məntəqəyə azad çürə Qarqaba şəhərlərin birində icad olunan, bir məntəqə icad olunan ki, neçə gün davam gətirə bilər, ta ayrı yerlərdən onlara kömək yetişə, o əlaqə məntəqələr gələl olaraq qarşıla və əxbar beynəlməli və əxbar ümumiyyə cəhani o məsələyə təvəccüb edib və onları dəstəkləyələr. Yəni, bunu xülasə eləməyələr, buna fikir eləyələr ki, bu hərəkətləri davam elətdirmək üçün gərəkli bir məntəqəni nəzərdə alalar. İndi görürəm ki, o şərait ki, vardır, o şəraiti onlar təşkil verirlər, mən deyə bilmərəm. Amma hamının nəzəri budur ki, bu dəfə hərəkət gərək idaməsi olsun, idaməsi olmağını da gərək bir sabit yer nəzərdə tutulsun. Hətta bir kiçik şəhərdə, bir balaca yerdə petrol kulli eləmək olar, tamam kontrolü əldə alır və bir müddət o kontrolü fiks eləmək da dedim ki, məsələ ümumiyyət tapsın. Elə Dərə şəhəri Suriyyənin cənubunda bir dənə böyük nümunədir ki, 70 min nəfər cəmaatı vardı və 22 milyon nəfər Suriyyənin cəmaatı təkan veribdir və indi bir aydır ki, orada hakimiyyət qalıb ki, neyməsin və inqilab hər yeri tutubdur. Budur ki, İndi bu məntəqədəki hərəkətlər olmalıdır. Afqari beynəlmələrdə hamı mütəvəccüh edilər bu məntəqəyə və İranda cüz o yerlərdəndir ki, məmulən mən burada Fransa jurnalların ki, mürür edirəm, bunların bir sütunları var ki, məntəqənin hərəkətlərin axır xəbərlərini yazırlar. Suriyədə belə oldu, Libidə belə oldu, Misridə belə oldu, İran oldu. İranda yazırlar, vəli İranın içində məmudan o cümdaların məsələsi ya insan əxları məhulidində bəzi xırda xəbərlər olur, onları da verirlər ya hükumətin içəri xilaflarından yazırlar və nəzərə gəlir ki, hamı müntəzirdir ki, burada da bir milli hərəkət, bir böyük ümumi etiraz yaransın və mən əminəm ki, daxildə də hamı istəyirlər ki, bu müxalifətlərin, etirazların bu diktatorluğa və bu xəfəqana göstərsinlər və dünyaya da göstərsinlər ki, onlar azadlıq istəməklə hamıdan artıq fayda. Sayın Maşallah Bey, bir telefon qəbul edək, sonra yekun sözü sizə verəcəyim. Buyurun, eşidirik sizə, alo. Mən danışa bilirəm. Bəli, buyurun, lütfən danışın, eşidirik sizə. Elə, mən əlaqəməndəm, cənabınız da qulağa asasınız. Buyurun, bəli. Mən 83 dinlim var. Təbrizdə doğulub, Təbrizdə böyüyüb, Təbrizdə diplom alıb, Təbrizdə danışqağa getmişəm. Binabərin Azərbaycanlıyam. Mən həm sizi təqdir edirəm, həm sizdən intiqadım var. Eləyə bilirəm? Buyurun, bəli, buyurun. Sizi təqdir edirəm ki, bəhər surət dəqəl gündə 500 dəfə Azərbaycan adı dilinizə gəlir. İntiqad eləyə bilirəm ki, niyə bizim o əziz qərdəşlərimiz Azərbaycanlılardan heç intiqad eləmişsiniz? Dərhal ki, sizin dəstirəsliğiniz var, mənim dəstirəsliğim yoxdur. Siz tamam, mən tarixdan dəyirəm, vəli tarix xanam. Tarixi oxumuşam və oxuyuram de. Əsələn, eşqim odur. Və burada tamam tarixləri yığmışam, elə bu salıqlıqda özüm üçün hifz edəcəm. Və oxuyuram, səyirəm ufaqlarında olsun. Azərbaycanı Besla Güney deyirlər olar, nə? Quzey, bəli, əgər müstəqil Azərbaycan bizimkin, deyirsiniz. Bizimkin, bizimkin bəli, Güney Azərbaycan bizimki, bəli. Güney Azərbaycan. Azərbaycanı Güneydə siz hər kiz tamam hərəkətləri ki, tuğlu tarixdə vücuda gəlib, hər kiz görmüşsünüz, malla rəhbəri olsun oranın.
olubdur, məsələn ki, Şeyx Məhəmməd Xiyabani. Fəqət Şeyx Məhəmmədi Xiyabani idi. O da bir də siqət istəyir. Bən. Şeyx Məhəmmədi Xiyabani bir tanə tacir idi, nə bilmə Allah. Siqət İslam az bozorqan şeyxiyyə idi. Hətmə bilirsiniz. Və bəli, özü Azərbaycanlı idi ki, imza vermədi, tezara çəkdilə dara biləsinə. Bəsa, nə mənədi? Çünki qoca almışam ki, adda yadımdan çıxıra, bala bala, müqtəzi rahat danışın, yəni düşünün, fikirləşin, eyb yoxdur. Sadəcə... Siqət İslam idi ki, o da o getdi darın başına. Ondan sonra tamam hərəkət hayı bərdəstə Azərbaycandan başlayıb, Bəli, hər kəs malla rəhbəri dəyildi. Mən dininə müxalif dəyirəm. Hər kəsin dini dərq həddi özü, özü üçün calibdir. Mən Allahsız da dəyirəm. Bəli, Allahsız bu mənaya varam ki, Allah Məhəmmədin dədəsinin otiydi. Mən xaliq-i aləmə mütəqdəm nə təhdunvan Allah. Və bilirsən ki, ədyan o xudapərəsi, yektapərəsi filan az dori Həxəmənişi gəlibdilər, gəlibdilər. Orada, indi bir dənə şov qabağa gedir. Əlbə, çox sözüm var danışma, bunu da say sizin, həm sizin hösələrdən xarici və həm televiziyonunuzun hösələrdən. Sadəcə, bəli, zamanımız bir az azdır, bir üç-dört dəqiqə içində vermişəm. Və səyləm, bizzat məni şiddətlə əzab verir. بعد از 72 سال مبارزه با ملابازی در اردن اینده تازدان بزرگترین افراد یعنی موسیقی دانان که کاملا 100% در مقابل ملالاردلار هموسی او زد بیسا رقابتی که آداده هموسی دانشمند موسیقی برجسته ترین دانشمندلر ده من گلا هستم جورم چوخ جالب دیلر ولی هموسی افشلال اللهتن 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 ایلم الله به اندازه کافی الله دیگاتون نسمسن من بلمیرم انقلابتان سورا تبریز دیدید یا یک من انقلابتا بر دیدیم انقلابتا که های سورا گیدیم تبریزا انتخابات تبریز انتخابات ده من ار دیدیم چی Az bəxti cəng mabini Xümeyni və şəriət mədar başlandı. Azərbaycanlılar düşürdülər qola, şəriət mədarı ünvan elirdi. Hizb xalq müsəlmanı ünvan elirdilər. Deyirdilər, ruhanılar əgərsi təh qoydular səni. Əmri və intizarı şəriət mədar. Biz sənə canlı sarıq şəriət mədar. ولی وقتی انتخابات خبرگان بر اساس موافقت ما بین شریعت مداری و خمینی به سوده گلدی نماینده شریعت مداری تبریز دکتر علیزاده ایدی و اوش دفعه من اونان خصوصی شام یدیم اوزون کاندی دلدی برای مجلس خبرگان آذربایجانلار شریعت مدارن نماینده از نرهی برمدله دکتر مقدم مراقی رهی برد قرآن که اونو ماینده ایمان لیده زیمونی که شریعت بده ازی برجسته بیر آدم بده من جوانده اون دالستان دا نماز کنیشم بو طبیعت ها مقدم مراقی رای بردلر یا تنها فرد مخالف مجلس آیت الله خمینی یا همه قانون اساسی که بنی سر اولد اونون زاده یا آیت الله طالقانی گلد اون ازاد اولدی با آذربایجانی اگر واقعا سیز خدمت تلگرسوش حتی گل در حد خصوصی هم سیز هم او بیست هم بطنمیز چه او رو صفت گزل دانشه و من گردم که باچنو زادنده باچنه ایل او دور رو وارد اولا را دی بابا سیز نماینده الله دیست سیز نماینده آذربایجانی سیز ای هنرمندان آذر ایل او شیخ الاسلامیز که وار بستی آقای Günə adlarında yazmışam, elə zətdə nəmən ad bu, kağızımda adlarında yazmışam. Hamusda ustari bir nəzirdilər, ki Səkinə xanım ola,
Əli Babadır, Arifdir, Mənsurdur, Axundov deyilən, onu istəyirəm biləyim ki, bu Axundov həmən Nəvvadi o Axundovdandır ki, təbdildə Azərbaycanda vardır, yox, gülçünü bilmirəm. Ramizdir, Səkinə xanımdır, Axan. Hamısı Allah filan kəsin ölənlərə rəhmət eləz. Allah kimdir ki, rəhmət eləz? Siz həddə gəl. Onlara deyin ki, eyb yoxdur, diniz var, hər nə mənə. Da onu gətirib zaten televizyona yerləşdirməyin. Onu heyb ona mənə rəhmət kimi bəşər, məgər niyazməndə rəhmətə Allahdır. Bəşər özü dər həbd bavər Mevlana, insan xudayı, siz həddə gəl biz Azərbaycanlıyıq. Gördün, mən çox müxtəsər elərim, amma mən çox bilirəm. Çünki zindanda da getmişəm, zindana da getmişəm Şah Zəmanı. Onlara deyin, xahiş elirəm. Məcid düzəldisi Heydər Əliyev 16 ildə bir əvvəl hizb komandisi Azərbaycanıdır. İndi gəlib qorbeşi zahid o müsəlmanı. Məcid düzəldir. Elə olan məscidləri təmir eləsəz, bəs edəsin ki, yeri gəlir fürsətsizdə, özü də Azərbaycan, özü də bağın fədakarlıq eləsiniz. Və gözəl də danışırsınız, gözəl defa edirsiniz, hər bir zat alidir, mən qulaqsın. Çünki mən varımdır, satelaytım mən qulaqsın. Onlara deyim ki, lütf eləyin icazə verin, elə Allahdan mallalar defa eləsin. Ya, həddə gəl, özü beynbanı bərcəstəqan musiqi, o yarı, mən getmişim Şahçöliyə, inqiləbdən sonra pastalar əziyyət edirlər orada Şahçöldə o salıb oynayan cəvanları. Cəvanların biri mənə üç gözəl söz edir, mən əzbəz bu cənab pastalara demişəm, cənab sərgür dilim şişib, bərək qoysun mən qavalımı çalım. Mənim təmənnam sizdən budur, həm vətəni nazəniyyə. İşinizə də hörmət qoyun, bəhər hal o səngəri ki, yapışmısınız, zalibdir ki, eləyə bilirsiniz, fərz elə ki, Təbrizdən difa eləyəsiniz, Azərbaycandan difa eləyəsiniz. Dərdiləri o, dost bəhər ilə rəhib ayək kərd, qər səvabi nətəvani qonəhib ayək kərd. Bəhər təqdizsiz və o bir dostlarımız və o adamlar ki, gəlirlə danışırlar, o doktoru ki, dərmordu, baba-bağı danışır, mən olan hamısını vəcəb-vəcəb görmüşəm. Çox-çox qəşəkdir. Bəli, gəlin Allahı qoyaq mallaların ixtiyarında ki, Məhəmməd bəran ki, dədəsin təbrə eləsin, gətdi bəsdə Allahı vücudu dedi, qulu la ilahə illallah tüflühü. Yəni, fəqət deyin Allah var, bəqiyə putlər yoxdur, vəli Allah vardır, bağışlanır. Lütf eləyin. Lütf eləyin. Arman hay Azərbaycanidən ki, əgər bizlər də isbarən illər boyu da deyilib, tarixdə oxusa görərsiniz, həmən duri soğuz sasani, yəni ki, Azərbaycan nəzul müsəlman olur. Həddə gəl, Azərbaycanlılar bilərlər ki, bir səngəri tapılıbdır ki, əgər ehyanən kömək dəhəndəsi hey gecə gündüz Allahdan qapışıb qopuru, bunlar Allah sözü eləmir. Əlbəttə mən görməmişəm sizdən. Sizdən ki, o bizi bəşliyim ki, adları yadımdan çıxıb. Adınızı 50 barı işitmişəm. Bəli, yaddan çıxıbsa. Önəmli deyil, yəni adım önəmli. Çox məmnunam mənim sizlərim. Təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Hər halda şərtlər bir qədər dəyişilib. Çünki sizin fikirləşdiyiniz Azərbaycanda şərtlər dəyişilib. Millət bu saat Güney Azərbaycanda istiqlal qışqırır. Və bizim verilişimizin siyasəti də molla stizi deyil. Hər bir yerdə ki, molla deyir məktəbi İslam, Əhmədi Nicad və məşahid deyirsə məktəbi İran, biz o mollaların yanındayıq. Yəni, bu şuarlar əgər bilmək istəyirsinizsə, bilin. Məktəbi İslam, məktəbi İran. Məktəbi İran adında bir şey yoxdur. Yəni, bizim millət məktəbi İranın yanındadır. O məktəbi İslam ondan daha çox yaxşıdır və yaxındır yəni bizə. Təşəkkürlər hər halda zəng elədi. Sayın Moşalləbəy, zamanımız da bitib. Sadəcə bu məsələ və bu fikrə yekun üçün sizə vaxt verilir. Buyurun lütfən.
Mən bu həm vətənimizdən, kəlbətdə sinli bizdən yuxarı bir bizə atalıq yeri var ki, sözlərinə çox ehtiram qayıram və cümbozumuza da məlbuddə istəmirəm onun söhbətlərinə qarışam. Hər halda o da onun fihridir. Biz də vaxtımızı, enerjimizi öz varlığımızdan və millətimizin əsas istəklərindən difa eləməğa sərf edirik və özümüzü onlar ki, bizim məsələlərimizlə qarışmırlar, onlarla qatmırıq. Hər halda onları istəmirəm də söhbətinə qatan. Fəqət sabahki bu salgərd məsələsindən, biri xurda tərəkatının bir dönüm münasibətinə tamam həmvətənlərimizdən, tamam milli fəallardan intizarım vardı və özüm də orada olsaydım, hətmən bu işi görərdim. Bu ki, özləri bildiği formada, o münasib şəkildə ki, eləyə bilərlər, bu böyük tarixi hərəkatı yaddan çıxartmasınlar, ona nisbət bir münasib bir rüzgar tutsunlar. Hər formada ki, imkanları vardır. Əgər cəmi olub qonaqlıq vermək surətində də oradan yad eləmək olur eləsinlər, əgər xüsusi cəmlərdə konferans qoyub o günlərin xatirəsini diri saxlamaq üçün eləsinlər. Əgər imkanları vardı, fiyalanlarda etiraz surətində çıxıb, mədəni bir şəkildə etirazların bildirib və o hərəkəti təsdiq eləmək. Hər formadakı imkanları var, şərait icazə verir və öz əmniyyəti məsələləri nəzərdə tutmağa bu günü yaddan çıxartmayalar. Bizim üstümüzdə də hesab edirlər ki, biz indi onları təhk qoymuruq və onlar hər cür orada bir hərəkət eləsələr, şuar versələr, millətimizin haqqını istəsələr, biz də öz gücümüzlə o eləcənki imkanı vardır və mən şəxsən onların səsini dünyaya yaymağa və dünya ictimaiyyətinə yetirməğa çalışacağam və özümə bir vəzifə buyuram. Hamıya bu ərsədə müvəffəqiyyət və qüvvət arzulayıram. Təşəkkürlər. Çox sağ olun Sayın Maşallah bəy. Günas TV adına sizə bir daha çox sağ ol deyirəm. Əziz həmvətənlər, sabahları yenə də bir xorda qiyamı ilə bağlı verilişimiz davam edəcək. Sayın Ərza bəy, Ərdəbili və eləcə də Babək bəy, Azəri verilişimizin qonaqları olacaqlar. Sabaha qədər hamınızı Allaha tapşırıram. Sağ-salamat qalın, Günas TV ilə qalın. Hələlik.